Salam değerli izleyicilerim. Bugün sizə Zabratın tam mərkəzində, birinci Zabratda hazır biznes. Əzizlərim, yəni bu bağça, bu yer satılmır. Amma içindəki ləvazimatlar, yəni içində o tələbələr və uşaqlar, yəni onlar da verəcək. Bundan bir kəs satılır əzizlərim 15 min manatdır. Gəl 15 min manatını ver, başla yaşamağa. İş adamları buyurub, başla işləməyə. İş adamları buyurub, müraciət edə bilərlər. Əzizlərim, hazır biznes deyəndə yəqin bildiniz də, bunun bu içindəki nə ki ləvazimat var, hamısı. Bu yerin də arenda haqqı 1500 manatdır. Yəni kim istəsə 1500 manat arenda haqqı verəcək və 15 min manat, bax bu gördüyünüz əşyalar var, ha, bax bunun hamısına ödəyəcək. İndi yəsi bəlkə də biraz da qiymətə keçəcək, hər yerəyəcək. Yəni iki mərtəbəlidir. Buyurub müraciət edə bilərsiniz əzizlərim.